İndi isə üçüncü başlığa başlayırıq elektrik tutulma mövzusunda. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorun yükü, elektrik sahəsinin intensivliyi, enerjisi və enerji sıxlığı. Birinci sualdan başlayırıq. Sabit gərginlik mənbəyinə qoşulmuş S tutumlu kondensatorun yükü 2 olarsa, həmin mənbəyə qoşulmuş 2 S tutumlu kondensatorun yükü nə qədər olar? Sabit gərginlik mənbəyi olduğuna görə burada U konstant olacaq. U sabitdir. Və yük Q bərabərdir S. O düsturla hesablanır. Gərginlik sabit olduğuna görə yük C-dən düz mütənasib asılıdır. Əgər S tutumuna malik kondensatorda Q yükü varsa, deməli 2 S tutumuna malik kondensatorda olsun X düz mütənasib ona görə X bərabər olacaq 2 Q-yə. Deməli cavab olacaq birinci sualda B variantı. İkinci suala keçirik. İkinci suala deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatordakı gərginliyin lövbələr arasındakı məsafədən asılı qrafiki hansıdır? Sabit gərginlik mənbəyi dediyinə görə U bərabərdir, konstantdır. Əgər U sabitdirsə, deməli nə məsafədən, nə də sahədən asılı olmayacaq. Ona görə də cavabımız olacaq burada B variantı. Üçüncü suala gəldik. Üçüncü sualda deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş. Yenə burada da U bərabərdir, konstant yazırıq. Mənbəyinə qoşulmuş müstəvi kondensatorun enerjisinin lövhələr arasındakı məsafədən asılı qrafiki hansıdır? Lövhələrin sahəsi sabitdir. Deməli, enerjinin gərginlik olan düsturunu yazırıq. Su kvadratı bölünsün 2. Tutumun düsturu bildiyimiz kimi C bərabərdir. Epsilon, epsilon 0, S bölünsün D-dir. Yerinə yazsaq C-nin burada. Epsilon, epsilon 0, S. U kvadratı bölünmüş 2D olacaq. Deməli, enerji məsafədən gördüyünüz kimi tərs mütənasib asılı olacaq. Deməli, üçüncü sualda cavabımız olur B variantı. Dördüncü sualda deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş. Yenə U bərabərdir, konstant qeydimiz aparırıq. Və deyir ki, gərginlik lövhələrin sahəsinin asılı qrafik hansıdır? Gərginlik sabit olduğuna görə nə sahədən, nə də məsafədən asılı olmayacaq. Ona görə dördüncü sualda cavabımız olacaq C variantı. Gəldik 5-ci suala. Sabit gərginlik mənbəyinə qoşulmuş kondensator dediyinə görə yenə U bərabərdir, konstant yazırıq. Gərginlik sabitdir. Və deyir ki, lövhələr arasında dielektrik uzunluğu epsilon bərabərdir 2 olan dielektrik daxil etdiyimiz zaman yük və gərginlik necə dəyişər? Əvvəlcə gərginlik sabit olduğuna görə, deməli gərginlik dəyişməz. Bunu qeyd eləyək. Çünki sabit gərginlik mənbəyinə qoşulubsa, gərginlik asılı olmayacaq dielektrik uzunluğundan. Yük necə dəyişər deyir? Yükün düsturu Q bərabərdir, S vurulmuş U-dur. S-nin düsturunu yerinə yazsaq, epsilon, epsilon 0, S. U bölünsün, D olacaq. Gərginlik sabitdir. Və epsilon 2 dəfə artdığı zaman, bura 2 dielektrik daxil etdiyimiz zaman, deməli, yük də 2 dəfə artacaq. Çünki yük epsilonla, yəni dielektrik uzunluğu ilə düz mütənasib asılıdır. Deməli, yük 2 dəfə artar, gərginlik isə dəyişməz. 5-ci suala cavab olacaq Y variantı. 6-cı suala gəldik. 6-cı sualda 5-ci sualın tərsidir. Sabit gərginlik mənbəyinə qoşulduğuna görə U bərabərdir, konstant yazırıq, gərginlik sabitdir. Deməli, dielektriki çıxartdığımız zaman gərginlik dəyişməyəcək. Gərginlik asılı deyil, dəyişməyəcək. Və yük necə dəyişər deyil? Yenə yükün düsturunu yazsaq, Q bərabərdir, SU olacaq. Epsilon, epsilon 0, S. U bölünsün deyə. Əgər buradan dielektriki çıxarsaq, kəsin sürəti azalacaq 2 dəfə. Sürət 2 dəfə azaldığına görə yük də 2 dəfə azalacaq. Çünki yük dielektrik uzunluğu ilə düz mütənasibdir. Deməli, yük 2 dəfə azalar. Lakin gərginlik dəyişməz. 6-cı sualda cavabımız olacaq Y variantı. 7-ci sualda deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorun lövhələr arasındakı məsafəni 1.2 dəfə azaltdıqda kondensatorun elektrik sahəsinin enerji sıxlığı necə dəyişər? Deməli, U konstantdır burada. Gərginlik sabitdir. Gərginlik sabit olduqda enerjinin SU kvadratı bölünsün 2 düsturunu seçirik. Gərginliyi olduğuna görə və tutumla bağlı olan düstur bu olduğuna görə SU kvadratı bölünsün 2-ni seçirik. Və daha sonra burada C-nin ifadəsini də yerinə yazacaq və enerji sıxlığı bildiyimiz kimi W bölünsün həcmdir. Yəni enerjinin həcmə bölünmüş halıdır. Bunu həcmə bölsək, S-ni asaq əvvəlcə, epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D enerjinin düsturu belədir. Bu ifadəni yerinə yazdığımız zaman epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D kondensatorun həcmi
kondensatorun həcmi bildiyiniz kimi əgər köhnələrdən birinin sahəsi S-dirsə, məsafə D-dirsə, V bərabərdir S vurulsun D olacaq. Ona görə də həcmin yerinə S vurulsun D yazırıq. Və bu zaman S-lər ixtisar gedir. Epsilon, epsilon 0, U kvadratı bölünsün 2D kvadratı düsturu alınır. Deməli, enerji sıxlığının sabit gərginlik mənbəyinə qoşulmuş halda düsturu bu şəkildədir. Və bizə deyir ki, məsafəni 1.2 dəfə azaltdıqda, məsafəni 1.2 dəfə azaltdığımız zaman ters kvadratik asılı olduğuna görə 1,44 dəfə artacaq. Deməli, enerji sıxlığı gördüyünüz kimi məsafənin kvadratı ilə ters mütənasibdir. Məsafə 1.2 dəfə azalanda enerji sıxlığı 1,44 dəfə artacaq. 7-ci suala cavab olacaq A variantı. 8-ci suala gəldik. Sabit gərginlik mənbəyinə qoşulmuş dediyinə görə U bərabərdir konstant yazırıq. Dedi bizden soruşur ki, kondensat elektrik sahəsinin enerji sıxlığının lövhələrin sahəsinin asılı qrafiki hansıdır? Biz enerji sıxlığının düsturunu bayaqlarım yazdıq. Sabit gərginlik mənbəyinə qoşulan hal üçün. Orada deməli bizim düstur epsilon 0 U kvadratı bölünsün 2D'nin kvadratı şəklində oldu. Deməli burada məsafədən ters mütənasib asılıdır gördüyünüz kimi. Amma sahə olmadığına görə sahədən asılı olmayacaq. Deməli enerji sıxlığı sahədən asılı deyil. Burada variant olacaq C variantı. 9-cu sualda sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatın elektrik sahəsinin intensivliyi modulunun lövhələrin sahəsindən asılı qrafik hansıdır deyir və lövhələr arasındakı məsafə sabitdir burada. Sabit gərginlik mənbəyi deyilənə görə U bərabərdir. Konstant yazırıq. İntensivlik U bərabərdir. Gərginliklə olan düsturunu yazacağıq. U bölünsün D-yə. Və biz burada görürük ki, intensivlik köynəyin sahəsindən asılı deyil. Deməli, olacaq Y variantı. 10-cu sualda bizə deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatın enerjisinin lövhələrin sahəsinin asılı qrafiki hansıdır? Deməli, sabit gərginlik mənbəyinə qoşuluna görə U bərabərdir konstant, W bərabərdir SU kvadratı bölünsün 2, S-ni açırıq burada, epsilon epsilon 0 S, U kvadratı bölünsün 2D. Gərginlik sabitdir və enerji köynəyin sahəsindən gördüyünüz kimi düz mütənasib asılıdır. W S-dən düz mütənasib asılı olacaq və burada cavab Y variantıdır. 11-ci sualda sabit gərginlik mənbəyinə qoşulmuş deyir. Yenə U bərabərdir konstant yazırıq. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatın elektrik sahəsinin enerji sıxlığı əvvəl enerji sıxlığının düsturunu almışdıq. Deməli necə idi düsturumuz? Epsilon epsilon 0 U kvadratı bölünsün 2D-nin kvadratı. Bu şəkildə idi düsturumuz və enerji sıxlığı gördüyünüz kimi məsafədən köhnələr arası məsafədən ters mütənasib asılı olacaq. Deməli, cavabımız olacaq Y variantı. 12-ci sualda müstəvi hava kondensatının gərginliyinin lövhələr arasındakı məsafədən asılı qrafik verilmişdir. Bu kondensatın enerjisinin lövhələr arasında məsafədən asılı qrafiki hansıdır deyir. Biz qrafikə baxdığımız zaman görürük ki, gərginlik sabitdir. Deməli, gərginliyin sabit olduğu ifadəni yazacağıq. Yenə U bərabərdir konstant olacaq və enerjinin düsturu SU kvadratı bölünsün 2. O da bərabərdir epsilon epsilon 0 S U kvadratı bölünsün 2D. Bu şəkildə yaza bilərik. Və gördüyünüz kimi burada enerji məsafədən necə asılıdır? Ters mütənasib asılıdır. Və cavabımız olacaq S variantı. Şagirdlər gördüyünüz kimi burada düstur soruşularkən mən həmişə orijinal düsturu yazıb oradan ifadəni almağa çalışıram. S-dən veya D-dən asılığını. Bunları əzbərləmək də olar əslində. Ancaq başqa mövzularda düstur çoxluğu var deyə yaxşı olar ki, bu orijinal düsturları yadda saxlayıb çıxarılışları imtahanda düşsə belə özünüz eləyəsiniz. Çünki çox şey əzbərləmək əvəzinə sadə düsturları əzbərləyib qalanları çıxarmaq daha yaxşıdır. 13-cü sualda da bizə deyir ki, kondensatın gərginliyinin lövhələrin sahəsinin asılı qrafikini verilmişdir. Bu kondensatın enerjisinin lövhələrin sahəsinin asılı qrafik hansıdır? Məsafə sabitdir. Yenə qrafikdə biz görürük ki, gərginlik sabitdir. U bərabərdir konstantdır. Deməli, enerjinin gərginliyi olan düsturunu seçiriksə, U kvadratı bölünsün 2 və S-ni astığımız zaman epsilon epsilon 0 S U kvadratı bölünsün 2D olacaq və enerji lövhənin sahəsindən düz mütənasib asılıdır. Ona görə cavabımız olacaq A variantı.
14-cü sualda qrafikdə görürük ki, gərginlik məsafədən asılı deyil, gərginlik sabitdir. Yenə U bərabərdir konstant. Və bizə deyir ki, güc, elektrik yükü məsafədən necə asılı? Yükün düsturunu yazıq, Q bərabərdir, S vurulsun U, S-ni asırıq epsilon sıfır S, U bölünsün D-yə. Və burada gördüyünüz kimi Q D-dən necə asılı olacaq? Ters mütənasib olacaq. Çünki sahə sabitdir və gərginlik də qrafikdən gördüyümüz kimi sabitdir. Q D-dən, yəni elektrik yüklü lövhə arası məsafədən ters mütənasib asılı olacaq. Cavabımız olacaq S variantı. 15-ci suala gəldik. 15-ci sualda gərginlik gördüyünüz kimi yenə sabitdir. U bərabərdir, konstantdır. Və qrafikdə burada D yazılıb şagirdlər, amma burada əslində S olmalıdır. Sahədən asılılığını verməlidir və mötərizəsində D bərabərdir konstant, yəni lövhələr arası məsafənin sabit olmaq şərti yazmaqda unudulub bu. Ona görə də bunu qeyd elədim mən bura. Burada D-nin əvəzinə S yazırıq şagirdə və məsafə sabit oldu. Artıq yük üçün ifadəni yaza bilərik. Q bərabərdir S vurulmuş U-ya, S-ni asırıq epsilon 0 S, U bölünmüş D-yə və burada artıq D konstant və gərginlik sabitdir. U konstant, deməli Q S-dən necə asılı olacaq? Düz mütənasib asılı olacaq. Burada olacaq cavab D variantı. Gəldik 16-cı suala. Müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulmuşdur. Sabit gərginlik mənbəyi dediyinə görə U bərabərdir. Konstant şərtimizi yazırıq. Və deyir ki, kondensatorun lövhələr arasında dielektrik daxil etdikdə onun elektrik tutumu və yükü necə dəyişər? Əvvəlcə tutumun düsturunu yazaq. C bərabərdir epsilon 0 S bölünmüş D-dir. Deməli, dielektrik nüfuzluğundan düz mütənasib asılıdır tutum. Ona görə də dielektrik daxil etdikdə tutum artacaq. Yükün düsturunu yazırıq. Q bərabərdir S vurulsun U-ya. Gərginlik sabitdir. Tutum artdığına görə yük tutumla düz mütənasibdir. Deməli, yük də artacaq. Cavab olacaq D variantı. Hər ikisi artar. 17-ci sualda bunun tərsidir. Lövhədəki dielektriki çıxartdıqda tutum və yük necə dəyişər deyir. Tutum epsilon 0 S bölünsün D-dir. Dielektrik nüfuzunu buradan çıxartdığımız zaman azalmış olur sürət. Ona görə də tutum azalacaq. Q bərabərdir S vurulsun U. Gərginlik sabitdir. S azaldığına görə yük də düz mütənasib olana görə yük də azalacaq. Deməli, hər ikisi azalar. Cavab olacaq 17-ci sualda D variantı. 18-ci suala keçək. 18-ci sualda deyir ki, müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulmuşdur. U bərabərdir konstantdır. Bu şərtimizi yenə qeyd edirik və deyir ki, lövhədəki məsafəni artırdıqda tutum və yük necə dəyişər? Tutum epsilon 0 S böl D düsturu ilə hesablanır. Məsafəni artırdığımız zaman tutum azalacaq və yükün düsturu yenə tutumla düz mütənasibdir. Tutum azaldığına görə yük də azalacaq. Deməli, həm tutum azalacaq, həm də yük azalacaq. Cavabımız olacaq B variantı. 19-cu suala gəlirik. Müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulmuşdur və bizə deyir ki, kondensatorun lövhə arasındakı məsafəni azaltdıqda 18-ci sualın tərsidir burada. Yenə C-nin düsturunu yazırıq. Epsilon 0 S bölünsün D-dir. Məsafə azaldığı zaman tutum artacaq. Tutum artdıqda avtomatik yük də artacaq. Çünki burada görürsünüz U konstantdır və yük C-dən düz mütənasib asılıdır. Deməli, həm tutum artar, həm də yük artar. Cavab olacaq A variantı. Keçirik 20-ci suala. 20-ci sualda deyir ki, müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulmuşdur və kondensatorun lövhə arasındakı məsafəni artırdıqda kondensatorun enerjisi və onun elektrik sahəsi intensivliyi necə dəyişər? Deməli, lövhələr arasındakı məsafəni artırdığımız zaman C-yə baxaq. C bərabərdir epsilon 0 S bölünsün D-dir. Məsafəni artırdığımız zaman nə baş verir burada? Tutum azalır. Tutum azalır. Enerjinin düsturuna bax. W bərabərdir Cu kvadratı bölünsün 2. Gərginlik sabitdir. Tutum azaldığına görə enerji azalacaq. Enerjisi gördüyünüz kimi düz mütənasib olduğuna görə azalacaq. Daha sonra bizə deyir ki, intensivlik necə dəyişər? İntensivlik Y bərabərdir U bölünsün D-dir. Sabit gərginlik mənbəyinə qoşulduqda bu düsturu seçirik. Gərginlik sabitdir və məsafə artdığına görə intensivlik də azalmış olacaq. Deməli, həm enerji, həm də intensivlik azalacaq. Cavab olacaq C variantı. 21-ci sualda da bunun tərsidir. Sabit gərginlik mənbəyinə qoşulmuşdur deyir.
Sabit gerginlik mənbəyinə qoşulmuşsa U konstant olacaq. Arasındakı məsafə azaldıqda C bərabərdir epsilon epsilon 0 S bölünsün D. Məsafə azaldıqda tutum artır. Tutum artdığına görə SU kvadratı bölünsün 2 düsturu. Gərginlik sabitdir. Tutum artdığına görə enerji artacaq. Və eyni şəkildə intensivliyin düsturu Y bərabərdir U bölünmüş D-dir. Gərginlik sabitdir. Məsafə azaldıqda yenə intensivlik artacaq. Deməli, həm enerji, həm də intensivlik artar. Cavab olacaq A variantı. Keçdik 22-ci suala. Boşluq doldurma sualdır. Və burada açar sözləri yerinə qoyacaq. Müstəvi kondensatorun elektrik tutumu sahəsi ilə düz, ləyəm lövhələrin sahəsi ilə düz asılı. Deməli, əvvəlcə gələcək 2. Hardan bilirik? C bərabərdir. Epsilon, epsilon 0. S bölünsün D-dir. Deməli, sahədən düz mütənasib asılıdır. Əvvəl birinci boşluğa 2 gələcək. Daha sonra lövhələr arasındakı məsafə ilə tərs. Görürsünüz ki, burada məsafə ilə tərs mütənasibdir. Ona görə də 2-dən sonra 3 gələcək. Daha sonra deyir ki, kondensatorun yükündən isə, elektrik yükündən isə asılı deyil. Daha sonra 1 gələcək. Verilmiş kondensatorun elektrik sahəsinin enerjisi elektrik yükünün kvadratı ilə düz mütənasibdir. Bəli, verilmiş kondensator C konstantdır. Və enerjinin yüklə bağlı düsturu Q kvadratı bölünsün 2C-dir. C konstant olduqda enerji yüklə kvadratik asılı olur. Deməli, elektrik yükü gedəcək, bura yenə 1 gedəcək. Daha sonra deyir ki, sabit gərginlik mənbəyinə qoşulmuş kondensatorun elektrik sahəsinin intensivliyi lövhələr arasındakı məsafə ilə tərs mütənasib asılıdır. Bəli, Y bərabərdir, U bölünsün D-dir. Gərginlik sabit olduqda məsafə, daha doğrusu intensivlik məsafədən tərs mütənasib asılıdır. Deməli, burada da olacaq 3. 2, 3, 1, 1, 3 cavab olacaq. Yəni, D variant olacaq. 23-cü sualda boşluq doldurma sualdır. Müstəvi kondensatorun elektrik tutumu lövhələr arasındakı mühitin direkt nüfuzluğu ilə düz mütənasibdir. Deməli, birinci boşluğa gedəcək 3. Haradan bilirik bunu? Təbii ki, C bərabərdir. Epsilon, epsilon 0, S bölünsün D. Gördüyünüz kimi tutum direkt nüfuzluğu ilə düz mütənasibdir. Birinci boşluğa getdi 3. Daha sonra deyir ki, lövhələr arasındakı məsafə ilə tərs mütənasibdir. Deməli, ikinci boşluğa gedəcək 2. Məsafədən gördüyünüz kimi tərs mütənasib asılıdır. Kondensatorun gərginliyindən isə asılı deyil. Təbii ki, bildiyimiz kimi tutum nə gərginlikdən, nə də yükdən asılı deyil. Ona görə üçüncü boşluğa gedəcək 1. Daha sonra verilmiş kondensatın elektrik sahəsinin enerjisi gərginliyin kvadratı ilə düz mütənasib asılıdır. Yenə 1 gedəcək, gərginlik gedəcək. Haradan bilirik? Çünki SU kvadratı bölünsün 2 düsturu var və verilmiş kondensat tutum sabitdir. Enerji gərginlikdən kvadratik asılıdır. Sabit gərginlik mənbəyinə qoşulmuş kondensatın elektrik sahəsinin intensivliyi tərs asılıdır. Təbii ki, məsafədən tərs asılıdır. Bayaq da dedik, Y bərabərdir, U bölünsün D-dir. Gərginlik sabitdir. İntensivlik məsafə ilə tərs mütənasib asılıdır. Deməli, burada da olacaq 2, 3, 2, 1, 1, 2 olacaq düzgün cavab. A variantı. 24-cü sual Venn diagramı sualdır. Sabit gərginlik mənbəyinə qoşulmuş deyil, U bərabərdir. Konstantdır və yük və intensivliyə aid məlumatları yerinə yazacaq. Bir də deyir ki, lövhələr arasındakı məsafə ilə tərs mütənasibdir. Q-nün düsturunu yazaq. Şey vurulsun, O-dur. Epsilon, epsilon 0, S. U bölünsün, D yaza bilərik. C-nin yerinə bu ifadəni yazdıq. Və burada görürük ki, yük məsafə ilə tərs mütənasib asılıdır. Eyni şəkildə Y bərabərdir. U bölünsün, D-dir. Sabit gərginlik mənbəyinin olduğuna görə intensiv məsafədən tərs mütənasib asılıdır. Deməli, həm elektrik yükü, həm də intensivlik məsafədən tərs mütənasib asılıdır. Bir gedəcək ortaya. Daha sonra lövhələr arasındakı dielektrik lövhələr arasında dielektrik daxil etdikdə artır deyir. İntensiv gördüyünüz kimi dielektrikdən asılı deyil, amma yük dielektrik nüfuzluğundan düz mütənasib asılıdır. Deməli 2 gedəcək elektrik yükünə. Daha sonra lövhələrin sahəsindən asılı deyil. İntensivlik gördüyünüz kimi sahə olmadığına görə intensivlik sahədən asılı deyil. 3 gedəcək intensivliyə, lakin yük sahədən düz mütənasib asılıdır. 4-də deyir ki, lövhələr arasındakı mühitin dielektrik nüfuzluğundan asılı deyil. Dielektrik nüfuzluğundan yük asılıydı, düz mütənasib asılıydı. Lakin intensivlik asılı deyil. Ona görə də 4-də gedəcək intensivliyə. Lövhələrin sahəsi ilə düz mütənasibdir deyil. İntensivlik sahədən asılı deyil, amma yük sahədən düz mütənasib asılıdır. Ona görə gedəcək 5 sola. Deməli, cavabımız olacaq 2, 5, 1, 3, 4. Yəni A variantı.
25-ci sual açıq sualdır. Deyir ki, Sabir Cəlil müəllimə. Deməli 25-ci sual açıq sualdır. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi hava kondensatının enerjisi 20 millicoldur deyil. Gərginlik sabitdir, U bərabərdir, konstantdır. Enerjinin buradakı düsturu W bərabərdir, Cu kvadratı bölünsün 2 olacaq. Və bizə deyir ki, kondensatının lövbələr arasındakı dielektrik nüfuzluğu epsilon bərabərdir 5 olan dielektriklə doldurduqda onun enerjisi nə qədər artar? Deməli, C-nin düsturunu yerinə yazırıq. Epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D. Və gördüyünüz kimi enerji dielektrik nüfuzundan düz mütənasib asılıdır. Deməli, epsilon yerinə 5 yazsaq, yəni bura bir 5 daxil eləsək surətə, bu 5 dəfə artdığına görə avtomatik enerji də 5 dəfə artmış olacaq. Enerjinin əvvəlki qiyməti 20 millicoldur. Bu 5 dəfə artdıqda olacaq 100 millicold. Sualın şərtində bizdən soruşur ki, nə qədər artar, nə qədər artdığını tapmaq üçün son qiymətdən başlanğıc qiyməti çıxırıq. Deməli, 80 millicol artacaq. 26-cı sualda da şərtimiz eynidir. Sabit gərginlik mənbəyidir, U konstantdır. Yenə enerjinin düsturu Cu kvadratı bölünsün 2 olacaq. Tutumu asdığımız zaman epsilon epsilon 0 S, U kvadratı bölünsün 2D şəklində yazasıyıq və bu səfər dielektrik nüfuzluğu 7 olan material daxil olur. Dielektrik daxil olur. Deməli 7 dəfə artacaq sürət, enerji də 7 dəfə artacaq. Enerjinin əvvəlki qiyməti 10 millicoldur. 7 dəfə artanda 70 millicol olacaq. Nə qədər artdığını soruşur. Deməli 70 millicol çıxılsın. 10 millicol bərabərdir 60 millicol artacaq.